aşağı. Uçurumdu, yuxarı dağdı. Hər dəqiqə daş dökülə bilər yuxarıdan. Günüz olmağına baxmayaraq küçələrdə heç kim yoxdur. Ki bu qazanın 700 il yaşı olana oxşuyur, yox. Saydaşlarının üstündə toy karvanı. Allah xoşbəxt eləsin. 3000 illik yaşı olan qədim Lahıç qəsəbəsində bankomat. Hansılar ki, məsələn, 250 il, 270 il yaşı var. 270 il yaşı olan qədim. Elektrik olmayan vaxtlar, şey olmayan vaxtlar. Çölə çıxmaq üçün, həyətə zədə çıxmaq üçün. Həyətə çıxmaq üçün bu belə. Qədim Lahıç döyüşçüləri, bax belə olur. Bəli, əziz izləyicilər, nəhayət ki, Lahıcın təhlükəli deyilən yolları başladı. Biləcəyi yoldur. Ona görə bu yolda son dərəcə diqqətli olun. Aşağı uçurumdu, yuxarı baxın belə dağdır. Hansı ki hər dəqiqə daş dökülə bilər yuxarıdan. Nəhayət ki, gəldik, Lahıç qəsəbəsinə çatdıq. Yerli sakinlərdən məlumatı alaq, görək Lahıcın təxmini olaraq nə qədər yaşı var. Təxmini deyil, dəqiqi 3000 il tarixi var. 7 məhəlləsi olub, 7 hamamı olub, 7 məscidi olub. 1832-ci ildə Lahıcda 32 min əhali yaşayır. Bu dəqiqə biz hal-hazırda yaşadığımız Lahıç 3-cü Lahıcdır. 2 dəfəsi silinib. Yani silinib. Niye silinib? Məlum bir yeri yeri özü silinib. Ama çöküb bura gəlib. Bəli, çöküb bura gəlib. Bu üçüncü yerdir. Kanalizasiyası var. Yani onu da heç kim tapa bilmir. Onu tapa bilmir ki, o kanalizasiya oradan başlayıb alacaq. Aha, əsas da məlumat verək ki, Azərbaycanda ən qədim kanalizasiya sistemi Lahıcdadır. Bəli, Lahıcdadır, bəli. Lahıcdadır. Bu da Azərbaycanın qədimlərdən başlayaraq necə böyük mədəniyyətə sahib olduğunun nümunəsidir. Əgər bir 2-3 min il yaşı olan bir qəsəbənin kanalizasiya sistemi varsa, indi təsəvvür edin ki, bu qəsəbənin nə qədər yaşı var. Əziz dostlar, nəhayət ki, Rəşidləri tapdıq. Sağımda da Rəşid dayı, solumda da Rəşid dayı. Lahıçda yaşayan 2 Rəşid dayı. Allah bu dayıları var eləsin, Allah onlara uzun ömür versin. 3000 il yaşı olan Lahıç qəsəbəsinin mənzərəsi. Günüz olmağına baxmayaraq küçələrdə heç kim yoxdur. Yəqin buralar yay aylarında turistlər burada daha çox olur. Aha. Papaqçılıq. Yəqin burada papaq tikirlər. Salam əleyküm. Həm dərzi, həm papaqçı layiqdan mənə. Allah. Mən gözəl papaqlar fikirəm, harf olma papaq fikirəm. Azərbaycanın çox yerləri rəyonlarından bura gəlib papaq alır. Həqiqətən ki, Lahıç çox qədim yerdir. Burada Lahıçda çox insanlar, gözəl insanlar olur, gözəl sənətkarlar olur. Lahıç Azərbaycanın ən qədim qəsəbələrindən biridir. Lahıç sənətkarlar olur, sənətkarlar olur Lahıç. Lahıç qalbın isət mədəniyyətlə layiq olan xalqdır. Öz qoyulaqlarqəli ilə Lahıçın hamısı başını ucaqmışır. Lahıç mənim ana vətənimdir. Mən Lahıçda doğulmuşam, boya başa çatmışam. Mən harada olsam da mənim qəlbim Lahıçdadır. Çünki o mənim ana vətənimdir. Azərbaycanın bilqar küşəsi olan Lahıç dağların ətəyində yerləşən bir qəsəbədir. Dörd tərəfi dağdır. Şimalda Girdiman çayı axır. Cənubdan Yaldağ yerləşir. Güllü yaylaqları var, sərin bulaqları var. Mənim Lahıçım ana vətənimdir. Sağ olun. Allah sizə ömür versin. Azərbaycan Respublikası
Dövlət Turizm Agentliyi tərəfindən qorunur. Papaqçı Abdullah dayının evi, hətta dövlət tərəfindən də qorunur. Bəli, əziz izləyicilər, gördüyünüz kimi hər addım başı bulaqdır. Hacı Gəray bulağı. Qədim suvenirlər, əl işləri satılan bir mağazı. Misgərlik, dulusçuluq, alətlər var burada. Burada misal üçün hansı əşyalar əl işidir? Bunlar hamısı əl işidirlər. Bəs ən qədimi əşya hansıdır burada? Ən qədimi əşya. Bəli. Ən qədimi əşya bir yuxarıdakı qazan 700 il yaşı. 700 il yaşı var qazanın. Hə, elə şeylər satılmır. Bəli, əziz izləyicilər. 700 il yaşı olan bir qazan Lahıç qəsəbəsində. Kommentlərdə öz fikirlərinizi bildirərsiniz ki, bu qazanın 700 il yaşı olana oxşuyur, yoxsa yox. Deyəsən, yaxınlıqda toy var. Elimizin xoş, xeyir, adət ənənələrindən biri. Dar küçələr. Amma çox maraqlıdır ki, bütün küçələr belə çaydaşlarındandır. Təsadüfən gəldik. Lahıçda toy karvanına rast gəldik. Çaydaşlarının üstündə gələn maşınlar, toy karvanı. Allah xoşbəxt eləsin. Yəqin ki, bu yol bazar meydanı deyilən yerə gedir, çıxır. Baxaq görək qabaqda. Başqa maraqlı nələr var. Lahıç qəsəbəsinin bazar meydanı deyilən yer. Bura Lahıç qəsəbəsinin bazar meydanıdır. Qabaqdakı da Lahıç icma evidir. Yəni Lahıç icma qəsəbəsi olduğu üçün yəqin ki, burada Ağsaqqallar Şurası da var. Kəndi idarə edən yəqin ki, icma var. İcmanın da sədri çox güman ki, kəndin ağsaqqalıdır. Eyni zamanda da burada Lahıç Tarix Diyarşünaslıq Müzeyi var. Maraqlı bir yerdir, gəzməyə, görməyə dəyər. Əziz izləyicilər, 3000 illik yaşı olan qədim Lahıç qəsəbəsində bankomat. Nəzər Əliyev Miskərlik Emalatxanası. Salam əleyküm. Nəzər ustanı gəldik çəkək. Nəzər usta, neçə ildir bu işdən məşğulsunuz? Uşaqlıqdan da 50 ildən çoxdur. 50 ildən çoxdur, Nəzər usta miskərlik işi ilə məşğuldur. Miskərlikdir, hə. Və əlinin zəhməti ilə belə bir qablar, belə bir əşyalar düzəldir və gələn turistlərə, qəsəbəyə gələn qonaqlara satır bunu. Qəsəbədə müvəqqəti olaraq işıqlar sönüb, amma buna baxmayaraq
yenə də çəkmək olur. Ustanın düzəltdiyi əl işləri. Çox maraqlı simovarlar var. İşığın olmasına baxmayaraq iş gedir. Bəli, bəli usta. İşığın olmamasına baxmayaraq iş dayanır. İş gedir. Usta, bu simovarların qiymətləri neçədir? Hazırları bax ordakılardır. Aha, hazırları bunlardır. 100 manata var, 150 manata var, 220'ye var, 160'a var, 300'e var. 100 manata balıca var. 100 manata balıca elektrik samovarı olur. Köylü beləmişik, köylü. 5 litrliyi var, 150 manata, 7 litrliyi var, 160 manata, 3 litrliyi 220 manata. Aslında da samovar qədimi deyil yoxsa nisbətən müasirli. Müasirlər biraz ucuz olur. Yuxarıdakılar qədimdir. Qədimdir. Onlardan da tanrı bildiyim yenə. Onlar başqa yerlərdə məsələn 5-6 kilo metaldır. Hər yerdə əridirlər. Biz onları yığırıq ki, itməsin, heyifdir. Onlarda da üstündə medalları var, məsələn. Sənətkarların ruhu var onda, əziyyəti var da. Metal kimi yəni istifadə eləməsinlər. Yenə dirildirik, samovar eləyirik yenə. Ən çox yaşı olan? Məsələn. O belə çıraqlar var, hansılar ki, məsələn, 250 il, 270 il yaşı var. 270 il yaşı olan qədim çıraqlar. Neft çıraqları, qara çıraq deyirdilər, indi Ələddin çırağı deyirlər. İndi Ələddinin çırağı deyirlər. Təzəsini də düzəldirik, bu təzədir, bu təzədir. Amma köhnələri də var da. Məsələn, 200-300 ildən çox yaşı olan hansısa bir əşyə var sizdə? Var belə o çıraqlar. Yəni, mən... Təxminən dedim, onları bax, elektrik olmayan vaxtlar, şey olmayan vaxtlar, bax, çölə çıxmaq üçün, həyətə zədə çıxmaq üçün. Həyətə çıxmaq üçün, bax, belə yanır. Ev-üçü şüşəli lampalar istifadə edirdilər. Amma çölə çıxmaq üçün, həyətə, qonşuya getmək üçün, həmişə bundan istifadə edirdilər. Ev-üçü şüşəli lampalar kerosinlə işlidir, ağ neflə. Ağ nef çox baxa idi, emal olunmuş nef baxa olurdu. Onun ancaq otaq üçün ola bilirdilər. Amma çölə zədə çıxmaq üçün xam neflə. Ucuz xam neftlə işləyən bax belə lampalar işlədiblər. Onların yanacağı ucuz idi. Ona görə çölə çıxmaq üçün kerosin vacib deyildi. Belə yerdən necə çıxırdı, toz torpağa qarşı alırdılar, tökürdülər bunun içində, yandırırlar. Aydın. Təşəkkür edir usta. Allah qolunuza qüvvət versin. Bismillahı qəsəbə kitabxana filialı. Bəli, əziz dostlar, qədim Lahıs döyüşçüləri, bax belə olur. Bir əlində qalxan, bir əlində qılınc, başında dəbilqə. Zərgər Əli. Bu da yəqin Zərgər Əlinin evidir. Qədim Azərbaycan qəsəbəsi olan Lahıs qəsəbəsi. Gəzdik, gördük, xoş təəssüratlar yarandı. Ən əsas da təəccübləndirdi. Niyə təəccübləndirdi? Çünki sakinlərin dediyinə görə buranın yaşı 3000 ilə yaxındır və burada kanalizasiya sistemi var. Gəlin, baxın siz də görün, necə bir qəsəbədir.